yaxşı hazırlayırsınız deyə. Azərbaycan pomidor ixracını 14% artırıb. Belə ki, bu ilin yanvar-may ayları ərzində Azərbaycan 123,1 milyon ABŞ dolları dəyərində 104,8 min ton pomidor ixrac edib. Bu da ötənilən eyni dövr ilə müqayisədə 18,8 milyon ABŞ dolları çoxdur. Bu ilin yanvar-may ayları ərzində pomidor ixracı Azərbaycanın ümumi ixracının 1,77%-ni təşkil edib.